Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala eşrefil enbiya'i ve murselin amma ba'd. Möhtərəm müsəlmanlar, ilk öncəsi salamlayıram. Esselamu aleykum və rahmetullahi və barakatuhu. Amma sonra bugünkü dərsimiz yenə də dünənki dərsin davamı olacaq. Əslində mən bu dərsi keçməyi planlaşdırmırdım. Lakin dünən yazdığımız dərsə bəzi kommentlər yazıldı sosial şəbəkədə və bu səbəbdən də bəzi yanlışlar qeyd edildi və dünənki canlıda da mən dediyim kimi, bu sosial şəbəkələrin və internetin belə deyək kütləviləşməsi, yaygınlaşması və s. əslində müsbət haldır. Bunu pis kimi görmürük. Lakin problem nədədir? Problem ondadır ki, hər bilən və bilməyən danışır. Bilənlərin danışması əlbəttə lazımdır. Bunda heç bir qüsur və s. yoxdur və görmürük. Lakin bilməyənlərin çıxıb danışması və ya bir şeylər yazması və ya bir şeylər paylaşması əlbəttə ki, problem yaradır və insanları yanlış istiqamətə yönəldir. Və dünən mənim bəyan etdiyim məsələdə ki, İmam Ən-Nəsəinin sahabə Muaviyyə bin Əbi Sufyan, Allah onlardan razı olsun barədə, mövqeyi barədə dərsə, bugün bir növ ikinci dərsi əlavə olaraq qeyd edirəm. Çünki yazılan kommentlər birincisi batildir. Belə qeyd edirlər ki, İmam Əz-Zəhəbinin Siyar Alamun Nübəla və Mizanul İtidal adlı kitablarından belə bir rəvayət gətirirlər ki, güya ki, biri gəlir soruşur ki, İmam Nəsəidən ki, bəs nə üçün kitabında Muaviyyənin fəzilətlərini yazmamısan? O da deyir ki, bəs mən bir hədisdən başqa hədis bilmirəm Muaviyyənin fəziləti barədə və Allah qarnını doydu. Allah Rəsulunun bu sözü ki var, hədis şərifdə qeyd olunur. Allah deyir, Allah qarnını heç doydurmasın. Belə bir dua edir. Düzdür, bu nə məzəmmət, nə tərif mənasını daşımır. Bu ərəblərdə belə bir deyimlər vardır, olubdur, indi də var və bizdə də bəzən belə sözlər işlədilir müəyyən təpkilərə cavab olaraq. Lakin bu o demək deyil ki, İmam Ən-Nəsəi, sahabə Muaviyyə bin Əbi Sufyan radiyallahu anhumanın fəziləti barədə hədisləri bilməyib. Muaviyyənin fəzilətləri barədə onlarla hədis var. Muaviyyənin radiyallahu anhu fəzilətləri barədə onlarla hədis var. Və o hədislərdən bəzilərini İmam Nəsəi öz kitablarında rəvayət edib. Öz kitablarında rəvayət edib ki, o rəvayətlərdən birini qeyd edəcəyim. Yeri gəlmişkən onu deyim ki, Muaviyyə radiyallahu anhu cənnətlə müjdələnmiş şəxslərdəndir. Ümmü Haramın hədisində qeyd olunur, İmam Əl-Buxari rəvayət edir. Deyilir ki, bəs rəvayət edilir, deyilir ki, Ənə Umeyr ibn-i Əsvədəl Ənsi haddasahu ənəhu ətə Ubadə ibn Samit və huvə nazilun fi sahili Hims və huvə fi binəin ləhu və məhu Ümmü Haram. Qalə Umeyr haddə ləhu və məhu Ümmü Haram. Qalə Umeyr həddəsətnə Ümmü Haram ənəhə səmiyyəti Nəbi sallallahu aleyhi ve sellem yəqul əvvəlu ceyşin min ümməti yəğzunəl bəhra qad əvcəbu. Deməli,
Umeyr İbni Esved el-Ensi'den rivayet edilmiştir ki, demiştir ki o Ubada İbni Samit'in yanına geldi ve o Hims'in, yani Hims şehrinin, Suriye'de olan Hims şehrinin sahillerindeydi ve bir binada idi. Onunla birlikte Ümmü Haram var idi. Yani Ümmü Haram Ubade bin Samit'in zövcəsiydi. Ve deyir ki, Umeyr dedi ki, bəs ey Ümmü Haram, yani bize hadis, bildiğin hadislerden qeyd elə, rivayet elə. Bunu dediği zaman dedi ki, bəs sen Allah Resulundan hadisler eşitmişsən ki, deyib ki, bəs ümmətimdən dəniz döyüşündə ilk vuruşan qoşuna vacib oldu. Artık vacib oldu. Ve bunun da mənası odur ki, yəni cənnət vacib oldu. Bunun da mənası odur ki, artıq cənnət nazil oldu. Cənnət ilə müjdələnmə mənasını vacib oldu, mənasını ifadə edir və İmam Buxari bunu rivayet edir. Səhihində 2924 sayılı rivayətdə və başqa mühəddislər də bu hədisi rivayet etmişlər. Yeri gəlmişkən İmam el-Buxari bunu 1, 2, 3, 4, 5, 6, 7, 8 rivayət ilə, yəni səhihində 8 dənə fərqli babda bu hədisi rivayət etmişdir. 8 dənə müxtəlif yerlərdə bu hədisi rivayət etmişdir və dolayısıyla Muaviyyənin radiyallahu anhu fəzilətinə dəlalət edən hədislər çoxdur. Yəni məsələn, onlardan biri İmam Tirmizinin rivayət etdiyi hədisdə deyilir ki, bəs qalə li Muaviyyə Allahumma cəalhu hadiyen mehdiyen vehdi bihi. Və Şeyx Albani bu hədisə səhih deyir. Deməli, Allah Resulü sallallahu aleyhi ve sellem Muaviyyəyə deyir ki, bəs Allahım onu hidayətçi et, hidayət üzrə olanlardan et və onunla hidayətləndir. Yəni onunla başqa insanları hidayətləndir. Bax, belə bir dua edir Allah Resulü və bu hədisi İmam Tirmizi Sünənində 3842-3843 sayılı hədisdə rivayət edir və Şeyx Albani bu hədisə birinə səhih, o birinə isə səhih li qeyrihi deyir. Və həmçinin başqa bir hədis var. Hədisdə deyilir ki, İmam Əhməd rivayət etmişdir. Hədisdə deyilir ki, Allahümmə allim Muaviyyətə el-kitabə vəl-hisabə və qihil əzəb. Allah Resulü deyir ki, Allahım Muaviyyəyə kitabı, yəni Quranı və hesabı, yəni riyaziyyatı, hesabı öyrət və onu əzabdan qoru. Onu əzabdan qoru. Baxın, Allah Resulü onun üçün dua edir. İmam Əhməd bunu rivayət edir. Müsnəd kitabında 17152 sayılı rivayətdə, həmçinin İmam Əl-Xəllalın Əs-Sünnə kitabında rivayət edilən hədisdə Allah Resulü rivayət edir, deyir ki, Şəddad ibn Avsun hədisində ki, deyir ki, ən Şəddad ibn Avs ənə Rasulullah sallallahu aleyhi ve sellem qal, Muaviyyətu əhləmu ümməti və əcvəduhə. Deməli, Şəddad ibn Avsdan rivayət edilmişdir. Demişdir ki, Allah Resulü sallallahu aleyhi ve sellem dedi ki, Muaviyyə ümmətimin ən xeyirlisi, elə Allahu Akbar, ən doğru yolda olanı, baxın nə deyir, mükəmməl olanı mənasını da ifadə edir və ən xeyirxahıdır və ya ən qəlbi geniş olanıdır. Baxın nə deyir? Allah Resulü deyir ki, Muaviyyə ümmətimin ən mükəmməli, Allahu Akbar, və ən qəlbi geniş olanıdır. Və bu hədis də
Muaviyyənin fəzilətinə dalalət edən hədislərdəndir. İmam Əl-Xəllal bunu rəvayət edərək Sünnə kitabında 701 və 702 sayılı rəvayətdə. O ki, qaldı İmam Ət-Tirmizinin rəvayətinə. İmam Ət-Tirmizinin Sünən kitablarında bu barədə rəvayətlər qeyd olunur. Bu barədə rəvayətlər qeyd olunur və rəvayətdə deyilir ki, deməli, Muaviyyənin, bax, bir yağ qeyd etdiyim ki, ümmətimdən ilk dəniz döyüşündə döyüşənlərin üzərinə vacib olduğu hədisini İmam Ən-Nəsai rəvayət edir və hədisdə qeyd edir. Hədisin axırında qeyd edir ki, yəni Allah Rəsulu deyir Ümmü Hərama ki, bəs sən onların birincilərindənsən və sən Muaviyyənin zamanında gəmidə döyüşənlərdənsən, gəmiyə minib döyüşənlərdənsən. Yəni, dolayısıyla Kıbrısın, burada da bu birinci döyüş ki qəsd olunur, elə Kıbrısın, Kipr adasının fəthi olması qeyd edilir. Yəni, bu da deməli, Hicrətin 18-ci ilində, yəni tarix kitablarından bunu öyrənmək olar. Tarix kitablarında Hicrətin 18-ci ilin hadisələri, 18-ci ildə baş verənlər barədə qeyd edilənlər arasında bu hədis və ya bu məsələ qeyd edilir ki, Muaviyyənin komutanlığında, yəni Ömər ibn Xəttabın xilafəti dönəmində bu gerçəkləşir, bu döyüş elə və Ubada ibn Samit və zövcəsi Ümmü Haram həmin döyüşdə şəhid olurlar. İkisi də. Həmin döyüşdə ikisi də şəhid olurlar və həmin qoşunun başçısı gəmilərlə döyüş olub. İlk dəfə müsəlmanların gəmilərdən gəmilərə döyüşlər olub. Təsəvvür edin, dənizin ortasında. Bax, belə bir döyüş olub və Allah Rəsulu deyir ki, onlara vacib oldu. Yəni, onlara cənnət vacib oldu. Və bu rəvayəti İmam Nəsai Sünən kitabında 3171 və 3172 sayılı rəvayətdə rəvayət edir. Sünən kitabında 6-cı cild 76 və 79-cu səhifələrdə və hədisin axırında deyir ki, Ümmü Hərama, Allah Rəsulu deyir ki, Ənti minəl əvvəlin, sən dedi, əvvəldə olanlardansan. Rəqibətil bəhra fi zəməni Muaviyyə fəsuriyyət ən dəbbətihə hinə xərəcət minəl bəhri fəhələkət. Və deyir ki, sən onların əvvəlinci olanlarındansan, ey Ümmü Haram, belə deyir, və deyir, o deyir, Muaviyyənin zamanında, yəni Muaviyyənin komutanlığı zamanında qəsd olunur. Baxın, bunun İmam Nəsai deyir. Yəni, bu fəzilətə dəlalət edir və ya fəzilətə dəlalət edən hədisdir. Hədisin əsli İmam Buxaridə de deyir ki, Allah Rəsulu Ümmü Haramın evində gəlir yatır və birdən gülə-gülə oyanır və bu hədisi qeyd edir və deyir ki, ümmətimdən əvvəl dəniz döyüşündə döyüşənlərin üzərinə artıq vacib oldu. Nə vacib oldu? Cənnət vacib oldu. Baxın, Allahu Akbar. Cənnət vacib oldu və həmin döyüşün də komutanı müsəlmanlar tərəfdən kim olub? Muaviyyə bin Əbi Süfyan olub radiyallahu anhuma və Kıbrıs adası fəth edilib. Kıbrıs adası fəth edilib və bunu İmam Nəsai Sünən kitabında, Əl-Müçtəba kitabında, Müçtəba da adlanır, kitabında da rəvayət edir. Həmçinin Sünənül Kubra adlı kitabında da bilirik ki və ya bəllidir ki,
İmam Nəsəinin 2 dənə Sünən kitabı var. İmam Ən-Nəsəinin 2 dənə Sünən kitabı var. Biri Sünən və ya Əl-Müctəba adı adlanır. İkincisi isə Əs-Sünənul Kubra adlanır. Ki, hər ikisində rəvayət edir və hər ikisində də 2 sənəd ilə rəvayət edir. Baxın, 2 sənəd ilə. Birincisi, Sünən kitabında olan rəvayətlər 3171 sayılı rəvayət və 3172 sayılı rəvayət. İkincisi isə Sünənül Kubra kitabında 4365 və 4366 sayılı rəvayətlərdə bu rəvayəti edir və Sünənül Kubrada 4-cü cild 301-302-ci səhifələr və İmam Nəsəinin bu rəvayəti rəvayət etməsi və onun hafiz olması o biri rəvayəti, yəni ehtimalən rafizilərin uydurduğuna dəlalət edir. O bura hədis hansıdır? O hədis ki, hansı ki, İmam Nəsəiyə deyəndə ki, nə üçün Muaviyyənin fəzilətlərini qeyd etməmisən, yazmamısan, hansı ki, mənim dünənki dərsimə yazılan kommentlərdə bəzi bir Rafizi və o Samir Sumqayıt qeyd edir. Batildir. Niyə görə? Çünki İmam Nəsəi Muaviyyənin fəziləti barədə hədis rəvayət edir. Muaviyyənin fəziləti barədə hədis rəvayət edib. Bax, 4 dənə rəvayət var həmin hədis. Ki, ümmətimdən ilk qoşun hansı ki, dənizdə döyüşəcək, onların üzərinə deyir, vacib oldu Allah Rəsulu. Nə vacib oldu? Cənnət vacib oldu. Bu fəzilətdir ya fəzilət deyil, əlbəttə fəzilətdir. Bundan böyük fəzilət var, cənnətlə müjdələnir. Allahu Ekber. Cənnətlə müjdələnmək ən yüksək səviyyəli, belə deyək də, müjdələrdəndir yəni və ya fəzilətlərdəndir. Dolayısıyla o biri rəvayəti ehtimalən uydurma edir və ya zəif edir. Ehtimalən onu rafizilər uydurublar. İmam Nəsəinin adından. Allahu. Çünki həmin rəvayətə mən baxdım, o rəvayətdən sənədi yoxdur. Rəvayətin sənədi yoxdur, sadəcə qövl kimi. Həmin rəvayətə mən baxdım, o rəvayətdən sənədi yoxdur. Rəvayətin sənədi yoxdur, sadəcə qövl kimi gətirirlər və ya qövl kimi qeyd olunur. Elə və bu da nədir? Yəni dəlili olmayan bir şeydir. Məsələn, baxın, həmin rəvayəti İmam Zəhəbi rəvayət edir. Siyar Alamun Nübəla kitabında sənəd deyilən bir şey yoxdur. Deyilir ki, 14-cü cild 129-130-cu səhifələrdə deyilir ki, Summa innahu sannəfə bə'də zəlikə, yəni İmam Nəsəi bə'də kitab Xəsaisu Əli, yəni Xəsaisu Əli, Əlinin xüsusiyyətləri adlı kitabı təsnif yazdıqdan sonra deyir ki, Summa innahu sannəfə bə'də zəlikə fədailus sahabə, yəni fədailus sahabə kitabını yazır İmam Nəsəi. Fəqilə ləhu, ona bax, sənəd yoxdur. Baxın, bu rəvayətin sənədi yoxdur. Yəni sənədi olmayan bir rəvayət, yəni rəvayət demək mümkünsə bir deyim, qəbul edilirmi? Edilmir. Edilə bilməz. Əhlüsünnə üsulu vardır. Dolayısıyla bu bir sözdür, baxın. Kimlərsə bunu qeyd ediblər, bir sözdür. Kiminsə sözüdür. Lakin İmam Nəsəinin Muaviyyənin fəziləti barədə hədis rəvayət etməsi dəlalət edir ki, dəlildir ki, və ya dəlil təşkil edir ki, bu söz batildir. Nəyə görə batildir? Çünki orada Muaviyyənin fəziləti qeyd edilir. Və Ümmü Harama deyilir ki, bəs o Muaviyyənin zamanında
dəniz döyüşündə gəmiyə minərək iştirak edib və orada həlak olub. Allahu Akbar. Bu da ona dəlalət edir ki, bu rəvayət hansı ki, İmam Əz-Zəhəbinin Siyar Əlamın Nübəla kitabında və başqa kitablarda var, bunların sənədləri yoxdur. Dolayısıyla bu batildir. Hansı ki, İmam Nəsəi deyir ki, mən Muaviyyə barədə Allah Rəsulunun, Allahım onun qarnını doyuzdurma sözündən başqa bir hədis bilmirəm. Bu batildir. Niyə görə? Çünki İmam Nəsəi hafizdir. İmam Nəsai, yəni Muaviyyənin fəzilətlərini bilməməsi mümkün deyil. Mümkün deyil, yəni o hafizdir. Yəni və bu rəvayət demək mümkün deyil əslində. Çünki bu deyilən bu söz, bu uydurmadır yəni. Allahu Akbar. Bu uydurmadır yəni. Və dolayısıyla əsli yoxdur. Və möhkəm olan və ya doğru olan və ya səhih olan elə İmam Nəsəiyinin deməli Muaviyyənin fəziləti barədə rəvayət etdiyi hədisdir. Allahu Akbar. O da ona dəlalət edir ki, həmin rəvayət Muaviyyə barədə deyilmişdir və istər Sünən kitabında İmam Nəsəinin, istər Sünənül Kubrada açıq aydın qeyd olunur ki, Ümmü Haram, Allah Rəsulu deyir ki, Ümmü Harama, sən deyir, onların əvvəldə olanlarındansan və deyir, Muaviyyənin zamanında, yəni mindi gəmiyə və orada döyüşdülər və orada şəhid oldu, həlak oldu. Allahu Akbar. Və həmin rəvayət də yeri gəlmişkən sənədi səhihdir və sənədinin səhih olduğu da qeyd olunur. Bax o, bu rəvayətlərin isnadlarının, sənədlərinin səhih olduğu qeyd olunur İmam Nəsəinin Sünən kitablarında. İstər Sünəndə, Müştabada, istər Sünənül Kubrada. Dolayısıyla bu rəvayətlər həmin iddianı batil edir. Və dolayısıyla o yazılan kommentləri mən əlbəttə ki, o kommentlərə də cavab verdim yazılı olaraq. Lakin düşünürəm ki, yazılı olması yalnız cavab olaraq kifayət etmir. Ona görə də bu dərsi yazmaq ehtiyacı duydum və yazılmasını məqsədə uyğun hesab etdim. Çünki rafizilər elə və bu dağı elə bir durumdur ki, rafizilər bu cür uydurma məsələləri ortaya atırlar. Öz saytlarında, hətta və ya sosial şəbəkələrində yayırlar batil fikirlər. Lakin insanlar doğru olan informasiyaya, məlumata ulaşmalıdırlar və xəbər verilməlidir ki, bu iddialar, rafizilərin uydurduğu bu iddialar batildir. Müxtəsər bu qədər. Allah bilir. Əssalamu aleykum və rəhmətullahi və bərəkətuh.